11. günün duası. Bismillahirrahmanirrahim. Allahumma habbib ilayya fihil ihsan وكره إلي فيه الفسوق والعصيان وحرم علي فيه السخط والنيران بعونك يا غياث المستغيثين. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. وبه نستعين وهو خير ناصر ومعين وصلى الله على سيدنا محمد وآله الطاهرين. 11. günün duasında biz Allah Teala'dan üç şey istəyirik. Birinci, ilahi pərverdigara, bu gün məni yaxşı əməllər etməyə həvəsləndir. İkinci, belə bir gündə məndə günah və əxlaqsızlığa qarşı nifrət oyad. Üçüncüsü, mənə qəzəb və cəhənnəm ateşini haram et. Ey pənahsızların ən ulu pənahı. Eşitdiyiniz kimi 11. gündə Allah Taala'dan ilk istədiyimiz yaxşı əməllər etməyə həvəslənməkdir. İnsanlar arasında elə insanlar var ki, yaxşı əməl etməyə müvəffəq olmaqdan əlavə, həm də ona həvəsləri var. İnsan var, yaxşı əməl edir, amma məcburiyyət üzərindən. Amma insan da var, yaxşı əməlləri edir, ürəklə, şövqlə, həqiqi qəlbindən çıxan bir şövqdən, məhəbbətdən yaxşı əməllərə üst tutur. Əksinə, ikinci istədiyimiz ki var, ilahi pərverdigara, belə bir gündə məndə günah və əxlaqsızlığa qarşı nifrət oyad. Bəzi insanlar günahdan çəkinirlər, amma bunu qəlbdən etmirlər. Bəzi insanlar məcburiyyətdən abırları getməsin, cəhənnəm əzabından, qorxusundan və ilaxır müxtəlif səbəblərdən, günahlardan və əxlaqsızlıqlardan çəkinirlər. Amma bizim bugünkü gündə istəyimiz budur ki, ilahi pərverdigara, əgər mən savab iş görərəmsə, bunu məndə şövq üzündən, ona olan məhəbbət üzündən, əməlləri yaxşı əməlləri etməyə həvəs üzündən edim. Əgər mən pis əməldən çəkinərəmsə, əxlaqsızlıqdan uzaq olaramsa, bunu da həmsinin ilahi məndə onlara olan nifrətdən et. Allah Taala Qur'an-ı Kerimin Hücarat surəsində buna işarə vurub. Qur'an-ı Kerimin Hücarat surəsinin 7-ci ayəsində Allah Taala buyurur ki: "Velakinna Allaha habbebe ileykumul iman ve zayyanahu fi kulubikum ve karraha ileykumul kufra vel fusuqa vel isyan ulaike humur rashidun." Allah Taala imanı sizə sevdirdi. Onu qəlblərinizdə cilvələndirdi və küfür itaətsizlik və günahı nəzərinizdə nifrətə layiq etdi. Doğru yolu tapmış kəslər belədirlər. Allah Taala Hücurat surəsində eşitdiyiniz kimi günahlara olan həvəsi nifrətə Allah Taala çevirir və imanı insanlara sevdirir, qəlblərdə cilvələndirir. İmanı məhəbbətlə, Allaha olan o şövqü ilə, həqiqi Allahı sevməyindən iman bağlayır. Günahdan çəkinməyi də, itaatsizlik etməməyi də, günahdan uzaq olmağı da Allah Taala nifrətlə insanlara olmağından danışır. Və ayənin sonunda eşitdiyiniz kimi Allah Taala buyurur: "Ulaike humur rashidun." Bu doğru yolu tapmış kəslər belədirlər. Yəni bunlar o adamlardır ki, doğru yolu tapmışlardılar. Əgər sən doğru yolu taparsansa, sən Allah Taalanın və onun peyğəmbərinin və Qur'an-Kərim və Əhl-i-Beyt imamlarımızın, Allahın salamı olsun onlara, buyurduqlarına layiq formada doğru yola gedərsənsə, Allah Taala sənə imanı sevməyi, günaha nifrət etməyi nəsib edər. Və təcrübə də bunu göstərib. Bir insanın günahdan çəkinməsində ən böyük amillərdən biri günaha olan nifrətidir. Əgər insan günaha nifrət etməzsə, günahdan xoşu gələrsə, günahdan ləzzət alarsa, günahdan çəkinə bilməyəcək.
Əksinə, insan imanlı işlərə, yaxşı işlərə üst tutmağa sevərsə və o əməllərdən ləzzət alarsa, o əməlləri daha da artırar və onu şövqlə yerinə yetirər. Bu gün də Allahdan istədiyimiz budur ki, İlahi, mən yaxşı əməlləri edirəmsə, bunu mənə iman üzündən sevdir. Əgər pis əməllərdən çəkinirəmsə, bunu məcburiyyətdən yox, onlara olan nifrətimdən bunu mənə nəsib et. Və sonunda bunu diqqətinizə çatdırmaq istəyirəm ki, Allah Taala Qur'an-ı Kerimdə yaxşı işlərin insan tərəfindən yerinə yetirilməsində, pis işlərdən çəkinməsində də birbaşa insanın özün məsuliyyət daşıyan adlandırır. Allah Taala İsra surəsinin 7-ci ayəsində buyurur: "İn əhsəntum əhsəntum li anfusikum və in əsətum fəlaha." Əgər yaxşılıq etsəniz, özünüzə yaxşılıq etmisiniz və əgər pislik etsəniz, özünüzə aiddir. Yaxşı əməllər etməyimizin xeyri də bizədir, pis əməllərin ziyanı da bizim özümüzə qayıdır. Sonda bugünkü gündə Allah Taaladan üçüncü istəyimiz budur ki, İlahi Pərvərdigara və hərrimə aləyyə fihi səxətə və niran, İlahi mənə qəzəb və cəhənnəm ateşini haram et. Cəhənnəm ateşini və Allahın qəzəbini insana haram edən müəyyən səbəblər var. Bunlar müxtəlifdir və Əhl-i Beyt imamlarımızın buyurduğunda müxtəlif hədislərdə qeyd olunmuşdur. Amma mübarək Ramazan ayına aid olan əməllərdən biri xüsusilə orucudur. Ki, orucun, Ramazan ayında oruç tutmağın, ümumiyyətlə oruç adlı bir böyük ibadətin adlarından biri sipərdir. Yəni, qalxandır. Nəyin müqabilində? Cəhənnəm odunun müqabilində. Buyururlar ki, oruç tutmaq cəhənnəm ateşindən sipərdir. İnsanı qalxan necə döyüşdə qoruyur və cəhənnəm əzabından da oruç tutmaq insanı ondan qoruyur. Sədəqə vermək, gecələr ibadət etmək, Allah evini, həcc ziyarətini gedib ibadət etmək və qunutda, səcdədə çox qalmaq. Qunut namazın ikinci rükətində iki əllərimizi Allahın dərgahına qalxızıb etdiyimiz əməldir. Qunutu uzatmaq, qunutun zikrini çox etmək, qunutda Allahla münacat etmək, səcdəni uzatmaq, səcdədən tez baş qaldırmamaq, Allaha səcdə edərək ürəklə dua etmək insanı cəhənnəm əzabından qoruyar. Və sonuncu, Əhl-i Beyt imamlarımızın vilayətinə əl atmaq, onlara çəng vurmaq, onlardan yapışmaqdır. Əhl-i Beyt vilayətindən yapışan insandan cəhənnəm əzabı uzaq olar. Allaha and veririk Peyğəmbər və Əhl-i Beytinə, Allaha and veririk mübarək Ramazan ayına xatir. Allah Taala bizi yaxşı əməlləri sevənlərdən, pis əməllərə nifrət edən bəndələrdən qərar versin. Allah Taala bizi cəhənnəm əzabından uzaq eləsin.